Reşat Sadıkov zile komandasını çalıştırıyor. Oyunu idare eden hakim Rauf Cabbarov ekranlarınıza geldi. Ona yan xet hakimleri Müslüm Əliyev ve Vüqar Bayramov kömək edirlər. Dördüncü hakim bugün Səbuhi Bayramovdur. Hakim inspektor Babək Quliyev, AFA nümayəndəsi isə İlham Əliyev. Görə standart vəziyyət necə alınacaq? Rauf Cabbarov indi onun fiti səslənir. Emin Mahmudov ötürmə cəl meydançası istiqamətlən və Zamboç Tabir ötürmə hakim əl oyun var idi mi? Burada nefçi futbolçulara penalti tələb edirlər. Resul Kanda ile mübarizədə top ələ keçirdi. İndi işte Klesio Bauk. Bauk cəl meydançası da xor. Bauk zərbə olacağımı qapı orada isə Bongongui zərbə vurma imkan tapır və Anton Krivatsiuk topu cəl meydançasından uzaqlaşdırdı. Boş irəli çıxır. Meydan mərkəzin keçdi. Nefçinin mərkəz müdafiəçisi Namiq Əskərov Bugrin ile oynadı. Bugrin topu Namiq'e qaytarı. Namiq kapıya doğru zərbə olacağımı. Namiq üzərbəsi ve Matteo Salvino. İlk təhlükəli hücum Neftçidən 18-ci dəqiqədə. Sabir Bugrin, Mir Abdullah, Namiq Əskərov istiqamətdə ötürmə. Əskərov ve Matteo Salvino. Mükəmməl kombinasiyada onda. Daha bir zərbə. Azad Çorcu üç topu meydandan çıxarır. Mir Abdullah ve Namiq Əskərov. Mir Abdullah zərbə mövqeyinə çıxartdı. Yaxın küncə zərbəsi. Qismət Aliyev. Kana ilə mübarizəsi. Mir Abdullah. Kana ötdü mübarizəni. Mir Abdullah'ın ötürməsi qapı qarşısında. Namiq Əskərov top qapının üstündən keçir. Oyunu bu dəqiqələrdəki İki Muradov topun arxasındadır. İki nötrməsi cəl meydançasından tərəf. Lavay başla çıxarır Bongongui ama top kapının üstündən keçir. Növbəti tur artıq zirə. Ondan zərbəsi ve top asfərqlə qapıdan aralı keçir. Japonyalı futbolçu birbaşa deli görünür ki təxribata çəkmək istəyir Krivatsiuk. Krivatsiuk cəl meydançasındadır. Ötürmə verdi Mir Abdullah. Qapıya doğru zərbə Matteo Salvino. Mükemmel save Matteo Salvino'da. Hücum devam edir. Kanaya daha bir ötürmə. Namiq Əskərov başlı zərbə. Top kapının üstündən keçir. Əla save Krivatsiuk. Çox yaxşı oynadı Krivatsiuk. İndi hücumu təşkil edən futbolçu və Mir Abdullah'ın zərbəsi Matteo Salvino'dan. Namiq Əskərov. Laval. Laval. Ötürmə cəl meydançasına tərəf. Onda başlı qapı zərbə Matteo Salvino. Top kapıdan geçmir. İlk yarının sonlarında 45-ci dəqiqə Yusuf Laval'in ötürməsi. Onda başlı qapı zərbə və iki toxunuşda Matteo Salvino. Topu qaytara bildi. Bir daha təkrar izləyək. Yanlıq burada Lazar Georgevic. Boş bıraktı Honda'na. Reçel Bauka top gelmir. Kanaya topu kazandırdı komandasına. Cəmalov geri ötürmə verir. Lazar Georgevic'den köbut səhv ve Namiq Əskərov. Top! Hesab açılı. Lazar Georgevic. Ara bakırdı. Zirə kapısında gol görür. Baxırıq Lazar Georgevic. Baxın. Başını kaldırmadan geriye kapıcı ötürmə vermek. Sonu bu cür nəticələnir. Futbol elə bir oyundur ki, burada mütləq başı qaldırıb oynamalsan, təbii ki, şahmat kimi bütün günü başı aşağı salıb oynamaq mümkün deyil futbolu. Lazar Georgiev için kabut səhvi. Onda sol cana ötürdü topu. Laval. Yenə qarşısında acaba var. Laval keçdi bu dəfə də onu. Qapıya zərbə və Matteo Salvino. Matteo yaxşı oynayır bu episodda da. Topu qaytara bildi, baxın. Çox rahat şəkildə təkbətək mübarizələrdə. Laval keçir acağını və qapıya zərbə vurma imkan tapır. Zaxt edirlər. Emin Mahmudov qapı qarşısına ötürməsi. Başlası. Və Vaislav Stankovic, Matteo Salvino. Stankovic ikinci qol vurmalıydı burada. Mir Abdullah başla topu indirir. Vaislav Stankovic və Renar Alves, Ömer Buludov, Mert Çelik, İsmail Zülfüqarlı və Asim Əlizadə. Bu futbolçular ehtiyatdadır. Laval. Laval'ın ötürməsi qapı qarşısına. Kamerin zərbəsi top direkdən qaydır. Reşat Sadıqov maçın 68-ci dəqiqəsində və onun əvəzinə Facundo
Melivilo oyuna daxil olur. Mboç sağda Laval var ve Laval boş sonaya açılır. Artık Mboç topu həmin istiqamətə göndərdi. Laval çatdı cinatı topa. Laval nötrməsi qapı qarşısına. Ve kapıya doğru zərbə. İkinci gol. Bir Abdullah Abbasov. Topu kapıdan geçirir. Görüşün 74. dəqiqəsində ikinci gol vurur. Baxaq təkrara şey necə baş verdi. Burada Kame topu qəbul etdi. Kame'dan ötürmə cəlb meydançasından tərəf. Ve Mür Abdullah tamamıyla boş idi. Tamamıyla boş idi. Rahat şekilde topu kabul edebilirdi orada. Bir xeyli düşünüp kapıya zərbə də vura bilərdi. Xallarının sayını 46'ya çatdıracaq. Ve Qarabağ'dan bir xal geri kalacak. Mür Abdullah, Mateus Albino, Namiq Ələsgərov. 3-2 gol. Namiq Ələsgərov 3-0. Baxaq təkrara. Mir Abdullah, kapçı Mateus Albino ve Mir Abdullah Abbasov topu, Namiq Ələsgərov topu kapıdan keçirir. Ömer Buludov, Bugrin, kapı karşısına ötürmə ve 4. gol! Steven Malroza bugün Ziren kapısına yol tapır. Ziren bu cür. Heç bu mövzumu da uzmamışdı ve bu 4. gol artık oyuna yekun vurulur. 4-0 hesabı ile Neftçi Zira üzerinde qələbə kazanır. 92. dəqiqədə Manroz'un golu. Təbii ki Zira üçün fiyasko beraber bir oyun. Ve Neftçi ise parlak bir qalibiyyət kazanır. Ve Neftçi Qarabağla arasındaki xal fərqi 1-ə endirir.